Başladın qaqa. Bəli. Demək başladı çəkilişə. Mən bu xüsusi olaraq əməoğlu bu evi belə çəkmək istəyirəm. Məlumat vermək istəyirəm ki, suda batmaz, odda yanmaz. Bizdə bir məsəl var Azərbaycanda. O niyə deyirəm bu? Çünki bu evin nə qədər hündürdə olduğunu mən göstərəcəm indi. Suda da odda da yanmaz ki, bu evin qızım kirişə yoxdur. Yəni gizli kirişə. Yəni betonla hamısı düzəlib. Yəni Allah eləməsin bir hadisə baş versin. Yəni heç bir təhlükə yoxdur. Əsasda sudur da deyir. Şeydən nə məsəl var? Otdan qalar, sudan qalmaz. Oddan qalar, sudan qalmaz. Bax ona görə də bax tam arxayına gəlib evdə yaşaya bilərsən. Evin də necə tikilməsini kim bilə bilər? Qonşu. Qonşunu görsən? Hə. Heç bir problemi yoxdur. Bəs. Allah tərəfi elə bir evdir ki, söhbət ola bilməz. Mən burada qonşuyam, şadam. Qonşun hamısına. Bəli. Deməli bax əsas gəl var. Gəl. Hə. Bax iki tərəfi yoldur. Bax görürsüz burası da yoldur. Burası da yoldur. Tam üstüne giden yoldur. Bu Bakı məktəbinə giden yoldur. Bax hələ bax bir dənə xahiş edirəm. Gəl bura. Anar müəllim gəl bura bax. Adi mən durduğum yerdən bax yer səthinə bir dənə bura gəl. Gəl bir dənə qabağa çək. Bax görürsüz baba. Görürsüz görüntünü görürsüz. Bax görürsüz bax. Demək olar ki, çox bu Bakı kəndləri də olar. O Balaxanı, nə bilim Suraxanı. Ondan sonra nə bilim Binəqədi bax hamısı bax ayağınızın altındadır. Yəni burada nə qədər yağış yağış heç bir hər şey yoxdur. Mən sizə əsas bu evin üstünlərini deyirəm. İndi mənfisini mən deyənmərəm. Çünki bu ev bizim evimizdir. Mən mənfisi görmürəm. İndi kimsə görür, görsün. Mənfisi ola bəlkə həyatdan sonra bilir. Bax gəl. Gəl fazla verin. Gəl. Başladım. Gəl deməli bax. O da bunun həyətidir. Bax burada maşın girmək üçün də yer var, oturmağa da yer var. Hörmətli izləyicilər, belə səliqəli, təmiz mərtəbə istiqolla olub, suyu, o su çərinə kimi qoymuşuq. Bax. İndi əlavə mən danışıram, mən elə biləmə ehtiyac yoxdur. Çünki bax ana çıx, gəz, lazım olanda əlavələr eləyərsən. Bax, gəl gedicəni görsə tanısın deyir. Bax belə əlavələr, bax istipoldur bax. Burada nə var hamısını bir-bir deyə bilərsən. Giriş hissəmizdir. Bütün etajlar birinci və ikinci mərtəbə istipolla təchiz olunub. Girişdə sağda belə bir geniş hamam otağımız var. Solda Bir dənə xaricdə qoy qiymətini deyim bunu. geniş bir mətbəximiz var, buyurun Qoy müəllim. mən qiymətini deyim, qiyməti evin ilkin qiyməti 120 mindir. Kim gəlsə qupçalıdır, endirim olacaq. Bax yenə təkrar edirəm. Qiymət 120 manatda deyilir. Aşağı yer var, qupçalıdır. İpotekada yararlıdır. Davam edin. Burada geniş belə bir qonaq otağımız var. Geniş və səliqəli. Pəncərələrin hamısının qarşısı açıqdır. Vurğuladığım kimi bütün ev istipolla təchiz olunub. Pilləkənlərimizin altında ambarımız var, belə deyim ki. Ambarımız var. Və qalxırıq ikinci mərtəbəyə. Evimizin ikinci mərtəbəsində tam olaraq istipolla təchiz olunub. Aralıq monolit betonla əvəz olunub. İkinci mərtəbəyə qalxdıqda isə 3 dənə geniş yataq otaqlarımız var. Bir yataq otağımız geniş və səliqəli. Koridor boyu davam edirik. İkinci yataq otağımız və balkona çıxışı da var. Geniş balkon hissəmiz də var. Elə yer gəlmişkən balkon hissəmizdə bir dənə göstərək. Geniş balkon hissəmiz var. Həyətidir. Və əlavə olaraq görüntü olaraq bütün bax Mehtabat, Binəqədi hər tərəf belə deyim ki, çox hündür yerdir bura. Hündür bir ərazidə yerləşir. Bütün hamısı qarşıda görülənə Mehtabatdır, Binəqədidir, Novxandır, hamısı görsənir buradan. Və keçirik evimizin digər yataq otağına. Bu isə 3-cü yataq otağımızdır. Buradan da öz həyətine baxır. Pəncərəsi, süsçənimiz var. İkinci mərtəbənin... Qoy bir dənə mən sanamsa. Buyurun belə, buyurun deyin. Bax demək istəyirəm ki, qoy bir dənə təzədən burada bir dənə elan edeyim ki, cəvələ elan edeyim ki, bax, hörmətli izləyicilər. Evin qiymətini demişdim 120 manat. Dübara bir evin vergisi var. Ev sahibi tərəfini ödənir. Ondan sonra kombi hədiyyədir. Makreldə pul vermirsiniz. Nətər vəziyyətdir? Əla, mükəmməl. Makreldə pul vermirsiniz. Kombi hədiyyə
bütün evin vergiləri, o xərcləri hamısı ev sahibi boyundadır. Kim almaq istəyirsə gəlsən, belə ev inanın ki, çox çətin tap olar da. Yəni, əgər varsa kimsə, belə hündürlükdə, bax, belə görüntüdə, bax. Bax, bu görüntüdə kimsə varsa mənə desin. Mən şəxsən, bax, Duz gölünə qədər görsənir. Görüntüsü var. Duz gölünə yaxınlaşdıraq sizə yaxından. Bax, bu da bizim Duz gölümüz. Tam Duz gölünə panoraması var. Duz zavoduna qədər, yəni belə panoraması var. Nəysə. Əlavə olaraq bir dənə müəllim çox üzr istəyirəm. Bir dənə orada sanitar qovşağımızda ikinci mərtəbənin sanitar qovşağı qalıb. Onu da göstərək buradan. Bax, burada da geniş və çox geniş və səliqəli sanitar qovşağımız var. Vurğuladığım kimi birinci və ikinci mərtəbə tam olaraq istif oldu boydan boya. Sağ olun, salamat qalın. Gələn görüşlərə dəstək olun. Allah da sizin köməyiniz olsun. Sağ olun.